Azərbaycanda qiymət artımları ilə paralel müxtəlif dövrlərdə sosial müavinət, pensiya, maaş və təqaüdlərin məbləğində artım müşahidə olunur. Lakin müharibə iştirakçıları üçün təyin olunmuş 80 manat müavinətin məbləğində illərdir heç bir artım yoxdur. Hazırda bu məbləğlə dolanmaq mümkünsüzdür. Növbəti ailələrdən müharibə veteranlarının müavinətlərinin artırılması nəzərdə tutulurmu? Məsələ ilə bağlı deputat Musa Quliyev referans.az-a danışıb. Bu müavinət işləmə qabiliyyəti olan müharibə veteranlarına verinir. Onlar 50 üzrə pensiya alan şəxslər və ya iş qabiliyyəti olan şəxslərdir. Bu o deməkdir ki, onlar müəyyən qədər sağlam insanlardır, böyük ehtimal ki, başqa gəlir mənbələri də var. Məbləğə gəldikdə sizə katılıram. Nəzərdə tutulmuş məbləğ o qədər də böyük deyil. Biz bu məsələni bir neçə dəfə hökumətin hesabatında da qaldırmışıq. Yəqin ki, pal sessiyasının büdcə müzakirələrində bu məsələ yenidən gündəmə gələcək. Deputat Fərid Əhmədov isə qeyd edib ki, bununla bağlı müəyyən işlər görülür. Hesab edirəm ki, bu məbləğ çox azdır. Bu məsələ bir neçə dəfədə milli məzənnə müzakirə olunub. Düşünürəm ki, indiki şəraitdə inflyasiyanın qiymət artımının olduğu bir dövrdə müharibə veteranına 80 manat vermək əlbəttə azdır. Bunu müəyyən qədər artırmaq lazımdır. Aldığım məlumata görə hökumətdə bu məsələlərə baxılır. Yəqin ki, növbəti dövlət büdcəsi müzakirələrində buna diqqət ayrılacaq. Sonda Vahid Əhmədov qeyd edib ki, ümumi olaraq müharibə veteranı kitabçası alan şəxslər bir daha yoxlanılmalıdır. 1990-cı illərdə rast gəlinən saxta kitabça məsələsi indi də qüvvədə ola bilər. Baş nazir Ələsədovun bir neçə gün əvvəl imzaladığı qərar əsasən əmək pensiyasında qulluq stajına görə əlavələrin hesablanması zamanı əsas götürülən əmək haqqı, dövlət məvacibi yaxud təminat xərciyi mənildərkən şəxsin yalnız əmək və ya xidməti vəzifələrinin yerinə yetirilməsinə görə almış olduğu ödənişlər Onlara sonrakı artımlar pensiya təyinat tarixinə qədər nəzər alınacaq. Dəyişiklik kimlərə şamil ediləcək və pensiyaların artmasına necə təsir edəcək? Publika.az xəbər verir ki, məsələ ilə bağlı model.az əmək və əhalinin sosial müdafiəsi nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun İctimai Əlaqələr Departamentinə sorğu ünvanlayıb. Fondun İctimai Əlaqələr Departamentinin müdürü Rəşad Mehdili bildirib. Sözü gedən dəyişikliklərə qədər 2023-cü ilin yanvarın 1-dən sığorta prinsipi ilə pensiya alan pensiyaçılarla bərabər dövlət qulluqçularının, tərbi və xüsusi rütbəli şəxslərin və sər pensiyalarının ümumi məbləğləri 2022-ci il üzrə orta aylıq nominal əməkhaqqının illik artım tempinə uyğun olaraq 14.7 faiz indeksləşdirilərək artırılıb. Beləliklə həmin kateqoriyadan olan şəxslərin də pensiyalarının ümumi məbləğinin hər il indeksləşdirilərək artırılması mexanizmi keçirilib, deyə Rəşad Məhdili vurğulayıb.